Bakı şəhər təcili və təxirə salınmaz tibbi yardım stansiyasının sabiq baş həkimi Rauf Nağıyev tibbi ərazi bölmələrini idarə etmə birliyini məhkəməyə verib. Unikalın əldə etdiyi məlumata görə Rauf Nağıyev Yasamal rayon məhkəməsinə müraciət edib. O, işə bərpa edilməsini tələb edir. Xatırladıq ki, Rauf Nağıyev 2023-cü ilin dekabr ayında təbibin icraçı direktoru Vüqar Qurbanovun əmri ilə işdən çıxarılmışdı.